Nerede Sefih var? Ruhu şad olsun ay bala. Nerede Sefih var? Sağ ol. Sağ ol. Sağ ol. Yaşa. İstərəm bəzm ola xəlvət qoyasam bir eliyəm. Nə eliyəm? Dərdimi, mehnətimi, qüssəmi izhar sənə. Sağ ol. Gəl o ki qoza qıçın girdirim eyyar sənə. Cəvədə. Hər nə söysən, çəkmə bu turab o, şəlvar sənə. Bir dolanmam kulça ve derbendi dalınca sokaram. Ne? Karnına pıtağı, her kimi de azar sana. Sağ ol. İssi vaktinde soyunsan, salaram tez içine. Ne? Kasanın buz, veririm şerbeti bunlar sana. Sağ ol. Sağ ol. Ay şeref be. Can. Şeref be. Şeref be, əskərlər sağlığı. Hadi o, şeref be, hadi gəlin. Gəlin, gəlin. Abad, yavrum. Abad,